onların da paklanmasını gərək yalvararaq Allahdan istəyəsən. Həsəd öz-özünə düzəlməz. Kin öz-özünə düzəlməz. Qorxaqlıq öz-özünə düzəlməz. Xəsislik öz-özünə düzəlməz. Düzəltməlisən və Allahdan istəməlisən ki, Allah qəlbimi bunlardan pakla. Əqlimi bu murdarçılıqdan pakla. Nə qədər ki, bu nəcasət bizim əqlimizdə, təfəkkürümüzdə, qəlbimizdə var, bizi yuxarı dərəcələrə buraxmazlar. Bayaqlarını söylədim. Dedim, it nəcisdir, onu evə buraxmazlar. Olsa da o evdə mələk çıxar oradan. Deyə mən qalmaram sənə bir yerdə. Ruhunda, qəlbində, əqlində bu dediyim, sadaladığım nəcasət olan insanlar ki var, onlar mələkut aləminə buraxılarlar, yoxsa yox? Yuxarı aləmə buraxılarlar, yoxsa yox? Ramazan ayeti ilahi süfrəyə buraxılarlar onlar. Vallah buraxılmazdı, Allah'ın özü.